Salam əziz şagirdlər və fizikanı öyrənmək istəyənlər. Bugünkü dərsimizdə biz sizinlə 7-ci sinif fizika dərsliyindən olan sürtünmə ilə elektriklənmə mövzusu ilə tanış olacağıq. Gəlin başlayaq. Birinci slaydda bizə deyilir ki, Azər saçını daradığı zaman güzgüdə belə bir hadisə müşahidə edir. O plasmas darağı bir neçə dəfə saçına çəkdikdən sonra yenidən saçına yaxınlaşdıqda daraq saçı cəzb edir. Darağın saçı cəzb etməsinin səbəbi nə ola bilər? Niyə darağı saça birinci dəfə yaxınlaşdırdıqda saçı cəzb etmədi, ancaq saçı bir neçə dəfə daradıqdan sonra cəzb etdi? Ümumiyyətlə biz bu mövzuya aid olan sualları bu dərsimizdə tapacağıq. İlk öncə gəlin geniş formada dərs haqqında tanış olaq. Ümumiyyətlə saçımızı daradıqda daraqla saçımız arasında sürtünmə baş verir. Buna görə də həm daraq, həm də saçımız elektriklənir. Daraq və saçın elektrik yükləri isə əks işarəli olur və onlar bir-birini cəzb edirlər. Cisimləri bir-birini toxundurmaqla və ya sürtməklə elektrikləndirmək mümkündür. Darağı saçımıza sürtürük, daha sonra kağız qırıntılarını yaxınlaşdırdıqda onlar darağa cəzb olunur. Sürtünmə ilə elektriklənmə necə baş verir? Miladdan əvvəl qədim Yunanlar kəhrabanı yun parça ilə sürtdükdə həmin kəhrabanın başqa cisimləri cəzb etdiyini müşahidə etmişdilər. Bu hadisəyə sürtünmə nəticəsində kəhrabanın elektriklənməsi səbəb olur. Kəhraba daşlaşmış ağac qətranıdır. Adətən sarı, qəhvəyi və qırmızı rəngdə olur. Ondan qolbaq və digər zinət əşyaları düzəldirlər. Şüşə çubuğu ipək parçaya sürtdükdə hər ikisi elektriklənir. Yəni müxtəlif şarlı yüklərlə yüklənir. Şəkildə də görürsünüz. Ebanet çubuğu da yun parçaya sürtdükdə hər ikisi elektriklənir. Görə bilirsiniz ki, burada elektron keçidi baş verir. Şarı saçımıza, xəzə, yun parçaya sürtdükdə də elektriklənmə baş verir. İki cismi toxundurduqda nə baş verir? Hər cisim elektrik yükü alır, yəni elektriklənir. Mənfi elektrik yükü elektriklənmə cismin artıq elektron alması, yəni bu zaman əslində elektron keçidi baş verir. Bir cisimdə elektron artıqlığı olduğundan buna biz mənfi yüklü elektriklənmə deyəcəyik. Amma digər cisimdə elektron az olduğu üçün bu zaman həmin cisim müsbət elektrik yükü ilə elektriklənmə baş verir. Burada da görə bilirsiniz ki, şəkildə bir cisim digər cisimdən sürtünmə nəticəsində elektriklənmə baş vermişdir. Bu zaman sağdakı cisimdə müsbətlərin, yəni elektronların sayı az olduğundan o müsbət yüklənmişdir. Amma soldakı cisimdə elektronların sayı çox olduğundan, yəni orada elektron keçidi həmin cismə baş tərəf yönəldiyindən bu zaman həmin cisim mənfi yüklə elektriklənmişdir. Müxtəlif maddələrdən hazırlanmış iki cismi bir-birinə sürtdükdə müəyyən sayda elektron bir cisimdən digərinə keçir. Çünki cisimlərin birinin atomlarının nüvələri elektronlarla daha böyük qüvvə ilə cəzb edir. Yəni hansında qüvvə daha böyükdürsə, o elektronu özünə tərəf çəkir və nəticədə orada elektronların sayı çox olur. Digər cisimdə isə elektronların sayı az olur. Elektronların sayı çox olan mənfi yüklənir, elektronların sayı az olan isə müsbət yüklənir. Həmçinin bu şəkildə də cisimdə görə bilərsiniz ki, bu zaman ümumiyyətlə iki cismi bir-birinə sürtən zaman elektron keçidi baş verir və elektron keçidi nəticəsində cisimlərdə elektriklənmə yaranır. Buna görə də müəyyən sayda elektron sürtünən cisimlərdən birini tərk edir, digər cismin atomlarına birləşir. Nəticədə cisimlərin hər ikisi elektriklənir. Məsəl üçün, nümunə kimi yun parça ilə şüşə çubuğu sürtdükdə müəyyən sayda elektron şüşə çubuqdan yun parçaya keçir. Çünki yun parçanın atomlarının nüvələri elektronları daha böyük elektrik qüvvəsi ilə cəzb edir. Ona görə də elektronun keçidi birbaşa yun parçaya keçir. Amma şüşə çubuqda bu elektrik qüvvəsi zəif olduğundan elektronlar asanlıqla qoparaq yun parçaya tərəf yönəlirlər. Həmçinin burada da şəkildə görürsünüz ki, yun parçada elektronlar, şüşə çubuqdan yun parçaya elektronlar keçir və nəticədə yun parça mənfi yüklənir, amma şüşə çubuq isə müsbət yüklənir. Həmçinin ona deyək ki, iki elektriklənən cisimlər öncədən neytral olurlar. Yəni burada elektronlarla protonlar, yəni müsbətlərlə mənfilərin sayı bərabər olur. İkinci halda yun parçanı plasmas çubuğa sürtürlər. Bu zaman görürlər ki,
yun parçanın atomlarından müəyyən sayda elektron ayrılaraq plasma çubuğa tərəf yönəlir. Plasma çubuğun atomlarına birləşir. Buradan belə nəticəyə gəlirik ki, plasma çubuğun atom nüvələri elektronu daha böyük elektrik qüvvəsi ilə cəzb edir. Yenə də bu şəkildə görə bilərsiniz ki, əgər biz yun parça ilə plasma çubuğu arasında elektriklənməni müşahidə etsək, görərik ki, yun parça öz elektronlarını plasma çubuğa verir. İki nümunədən də aydın olur ki, yun parça bir halda əlavə elektron alaraq mənfi yüklənmişdi, digər halda isə elektron verərək müsbət yüklənmişdi. Yəni elektriklənmiş cismin elektrik yükünün işarəsi onun hansı cisimlə sürtünməsindən asılıdır. Buradan da belə nəticəyə gəlir ki, iki parça və iki şüşə çubuq yun parça ilə sürtüldükdən sonra eyni yüklü olurlar və şüşə çubuqlar bir-birini itələyir. Həmçinin bax burada plasma çubuqlar da, əgər biz plasma çubuqla təcrübəni aparsa, burada da çubuqlar bir-birini itələyər. Amma şüşə çubuq və plasma çubuq isə bir-birini cəzb edir. Çünki ayrı-ayrı şarilidir. Biz də bilirik, müxtəlif şarili cisimlər bir-birini cəzb edir. Yun parça ilə sürtüldükdə şüşə çubuq elektronunu itirir. Plasma çubuq isə özünə elektron birləşdirir. Beləliklə şüşə çubuq müsbət yüklənir. Lakin yun parça, plasma çubuq isə mənfi yüklənir. Ona görə də müsbət yüklənmiş şüşə çubuq hər hansı başqa bir cismi cəzb edərsə, həmin cismin elektrik yükünün mənfi olduğunun nəticəsini gəlmək olar. Göründüyü kimi cisimlərin sürtünmə ilə elektriklənməsi zamanı müəyyən sayda elektronun bir cisimdən digəri keçidi baş verir. Elektronların kütləsi çox kiçik olduğundan sürtünmə ilə elektriklənmə zamanı cisimlərin kütlələrində dəyişiklik çox kiçik olur. Yəni demək olar ki, dəyişiklik yoxdur. Ona görə də elektriklənmə zamanı cisimdə baş verən dəyişikliyi onun görünüşündə və ya kütləsində müşahidə etmək mümkün olmur. Gəlin bir neçə nümunəyə baxaq sizinlə. Tutalım ki, biz götürülmüşük A variantında yun parça ilə şüşə çubuq və ilk öncə onların yükünü hesablamış olsaq, görərik ki, yun parçada elektronlar və protonların sayı bərabərdir. Yəni mənfi 5 elektron, müsbət 5 proton vardır. Onları toplayan zaman biz 0 alacaq. Bu onu göstərir ki, yun parça ilk öncə neytral atomdur, neytral cisimdir daha doğrusu. Şüşə çubuqda da eyni ilə həmin hadisəni müşahidə edə bilərik. Görərik ki, burada da elektronlarla protonların sayı bərabərdir. Elektronların sayı mənfi 4, protonların yükü isə müsbət 4-ə bərabərdir. Bunları da biz bir-birini toplasaq, görərik ki, 0 alarıq. Belə çıxır ki, sürtünmədən əvvəl həm yun parça, həm də şüşə çubuq neytral cisimlərdir. Lakin sürtünən zaman biz müşahidə edirik ki, şüşə çubuqdan müəyyən qədər elektron yun parçaya doğru yönəldir. Bu onu göstərir ki, yun parçanın atomunda, atom nüvəsində elektronlar daha böyük qüvvə ilə cəzb olunur şüşə çubuğa nəzərən. Ona görə də özünə elektronu çəkir və nəticədə yun parçada elektronların sayı artır, şüşə çubuqda isə elektronların sayı azalır. Və nəticədə hesablamış olsaq, görərik ki, əvvəlcədən 5 elektron idisə, indi 7 elektron olur. Amma müsbətlərin sayında heç bir dəyişiklik baş vermədiyindən 5 elektron şəkildə yazırıq, 5 elementar şəkildə. Və toplasaq görərik ki, mənfi 2Y şəklində alarıq. Bunu göstərir ki, yun parçada elektronların sayı mənfi, yəni yun parça mənfi yüklənmişdir. Amma şüşə çubuğa fikir versək, görərsiniz ki, elektronlarda azalma müşahidə olundu. Bayaq 4Y idisə, indi 2Y oldu. Yəni yükü 2Y'yə bərabər oldu. Müsbətlərin sayı müsbət 4Y şəklində yazılacaq. Çünki sayını biz elementar yükə vururduq. Və nəticədə müsbət 2Y'yə bərabər olacaq. Və biz görə bilərik ki, yun parçada cisim daha mənfi yüklənir və bu zaman mənfi 2Y şəklində yazılır. Amma şüşə çubuq isə elektronların sayı azaldığından müsbət yüklənir və müsbət 2Y şəklində yazırıq. Və yun parçanın və şüşə çubuğun yükü sıfırdan fərqlidir və bunu müşahidə edirik və görürük ki, əks işarəlidir. Amma ümumi biz hesablasaq, görərik ki, sürtünmədən əvvəl və sürtünmədən sonra yüklərin cəmi sabit qalır. Heç bir dəyişiklik baş vermir. Sürtünmədən əvvəl ümumi hesablasaq yükü 0 alarıq.
Buradan belə nəticəyə gəlirik ki, sürtünmədən əvvəl və sürtünmədən sonra yük dəyişikliyi baş vermir, ümumi yük dəyişikliyi baş vermir. Çünki heç bir yük itkisi baş vermir. Yük sadəcə bir cisimdən digər cismə doğru yönəlir və nəticədə müsbət və mənfi yüklə elektriklənmə baş verir. Eyni şəkildə biz ikinci nümunəyə də baxa bilərik. İkinci nümunədə də yun parça ilə plasmas çubuğu görə bilərik. Yun parçada da yenə əvvəlcədən neytral hesab olunur. Neytral olduğuna görə elektronların və protonların sayı bərabərdir. Topladıqda sıfıra bərabər olur. Plasmas çubuqda da yenə neytral cisimdir və burada da elektronların və protonların sayı bərabərdir. Ona görə də mənfi 4y üstəgəl müsbət 4y şəklində yazsaq sıfıra bərabər olur. Və belə nəticəyə gəlirik ki, sürtünmədən əvvəl həm yun parça, həm də plasmas çubuğu neytral cisimlərdir, neytral maddələrdir. Daha sonra sürtünən zaman görürük ki, bu zaman yundan plasmas çubuğa elektronların keçidi baş verir. Buna da səbəb odur ki, plasmas çubuqda atom nüvəsi ilə elektronlar arasında cəzb etmə qüvvəsi yun parçaya nəzərən daha böyükdür. Və yenidən onları hesablamış olsaq, yun parçada görərək ki, elektronların sayı azalır. 5y-dən 2-yə yönəlir. Ona görə mənfi 2y şəklində yazırıq. Müsbətlərin sayında dəyişiklik baş vermədiyindən müsbət 5y yazırıq. Toplayan zaman isə görərik ki, müsbət 3y alınır. Burada müsbət 3y onu göstərir ki, yun parça müsbət yüklənmişdir, müsbət yüklə elektriklənmişdir. Amma plasmas çubuqda elektronların sayı artır, olur mənfi 7y, yəni 7-yə bərabər olur. Ona görə mənfi 7y şəklində yazırıq. Amma protonların sayı isə dəyişiklik olmadığına müsbət 4y şəklində yazılır. Və yenə də bunları toplasaq mənfi 3y alarıq. Burada onu göstərir ki, plasmas çubuq mənfi yüklə elektriklənmişdir. Və nəticədə görə bilirik ki, sürtünmədən sonra hər iki cisim fərqli yüklərlə işarələnmişdir. Yəni fərqli yun parça müsbət yüklə elektriklənir, plasmas çubuq da müsbət mənfi yüklə elektriklənir. Yenə də görə bilərik ki, hər iki halda həm sürtünmədən əvvəl, həm də sürtünmədən sonra onlarda ümumi yüklərin miqdarı dəyişmir və bu onu göstərir ki, bir cisimdən digər cismə elektron sayı, elektronların keçidi baş versə də elektron itkisi olmamışdır. Yəni öz aralarında sadəcə mübadilə prosesi getmişdir. Ona görə də bu o deməkdir ki, sürtünlü cisimlərdə yeni yüklər yaranmır və yaxud da yox olmur. Sürtünən cisimlərdəki elektrik yüklərin ümumi miqdarı dəyişmir. Yəni cisimlər elektrikləndikdə yalnız elektronların bir hissəsi bir cisimdən digərinə keçidi baş verir. Protonlar, yəni müsbət yüklü zərrəciklər nüvədə yerləşir və heç bir zaman bir cisimdən digər cismə keçmir. Sürtünmə ilə elektriklənmənin əsasən 2 şərti var. O şərtləri bildiyimiz zaman bu prosesi daha yaxşı anlamaq mümkündür. Birinci halda onu bilməliyik ki, cisimlərin hazırlandığı maddələr fərqli olmalıdır. Yəni biz 2 maddə götürürüksə və onları elektrikləndirmək istəyiriksə, bu zaman fərqli maddələri götürməliyik ki, onların atom nüvələri ilə elektronlar arasındakı cəzb etmə qüvvələri arasında da fərq olsun və bilinsin ki, hansından hansına elektron keçidi baş verir. Yəni eyni maddədən hazırlanmış cisimlərin nüvələri elektronları bərabər elektrik qüvvəsi ilə cəzb etdiyi zaman sürtünmə zamanı elektronlarda bir cisimdən digərinə keçidi baş vermir, yəni elektriklənmə baş vermir. Məsələn, yun parçanı yun parçaya sürsə elektriklənmə baş vermir. Çünki hər ikisində elektrik qüvvəsi bərabərdir. Həmçinin burada da görə bilərsiniz. İkinci halda olmalıdır ki, cisimlər dielektrik maddədən hazırlanmalıdır. Ümumiyyətlə, dielektrik dedikdə biz elektrik cərəyanını keçirməyən maddələr nəzərdə tutulur. Biz onu növbəti dərslərdə sizinlə keçəcəyik. Real həyatdan da götürsək, nümunə olaraq dielektrik maddələrə şüşə, yun, ipək, kağız, pambıq və plasması göstərmək olar. Ümumiyyətlə, bu maddələrlə biz elektriklənmə prosesini aparmaq mümkündür. Yəni, bu maddələri bir-birinə toxundurduğumuz zaman elektriklənmə hadisəsi baş verir. Ümumiyyətlə, elektriklənmə ardıcılığını, ümumiyyətlə, sürtünmə ilə elektriklənmə prosesində hansı cismin hansı cismə elektron verməsini bilmək üçün mütləq şəkildə bu cədvəli bilməyimiz vacibdir. Bu cədvəldə dielektrik maddələrin siyahısı göstərilib, həm də göstərilir ki, cədvəldəki cisimlərdən hər hansı birini özündən sonra gələn cisimlə toxundursaq, o zaman elektron sonraki cismə keçir və beləliklə yuxarıdakı cisim müsbət,
aşağıdakı cisim isə mənfi yüklü elektriklənir. Məsələn, özümüzdən götürsək, yaxud burada verilənləri, məsələn, pambığı götürsək, pambıq cismi hər hansı bir cisimlə sürtən zaman, o, məsələn, aşağıdakı cismə nəzərdə tutaq. Pambığı plasmasa doğru sürtən zaman, bu zaman pambıqda özü müsbət yüklənəcək, plasmas mənfi yüklənəcək. Çünki pambıq öz elektronlarını plasmasa verəcək. Amma pambığı yuxarıdakı cisimlərə toxundursaq, bu zaman əks proses baş verəcək. Bu zaman pambıq mənfi olacaq. Yəni yuxarıdakı cisimlər ona elektronu verəcək. Amma özü isə elektron alacaq. Özü elektron aldığından mənfi yüklənəcək. Amma digər yuxarıdakı cisimlər şüşə, yun, ipək kağı isə müsbət yüklənəcək. Ona görə də adətən bu prosesi apararkən mütləq şəkildə bu cədvəli qarşımıza qoyub baxmağımız vacibdir. Yəni, bu cədvəl əsasında biz cisimlərin hansı yüklə elektrikləndiyini deyə bilərik. Yəni, işarə baxımından deyə bilərik. Gündəlik həyatda sürtünmə nəticəsində bir sıra hadisələr, elektriklənmə hadisələri vardır. Məsəl üçün, əgər qaranlıq otaqda əlimizi adyala sürtsək, bu zaman onun üzərində təbii ki, burada da maddənin, materialın önəmi çoxdur və biz burada görə bilərik, müəyyən səs eşidə bilərik, çatlama səsi və ya qığılcım görə bilərik. Həmçinin leykoplastik sürtünmə elektriklənmə baş verir, yəni onun bir-birini açan zaman orada da əvvəlcədən əks işarələri olduğundan bir-birinə cəzb olunur, sonra açan zaman isə burada bir-birinə toxunaraq açılma baş verir. Plasmas sürüşkəndən sürüşən zamanda görmüşük ki, sürtünmə elektriklənmə nəticəsində saçlarımız elektriklənir. Bu da mümkündür. Qurutma maşınında da adətən paltarlar bir-birinə yapışır. Bu da sürtünmə ilə elektriklənmə nəticəsində baş verir. Həmçinin biz şarı svetrə sürsək, bu zaman şar mənfi yükləndiyindən yenidən saçımıza və divara yapışacaq. Bax, burada da həmin şeyi görə bilirsiniz. Əgər biz şarı saçımıza sürsək, bu zaman şar mənfi yükləndiyindən yenidən saçımıza və ya divara yapışacaq. Bax, burada görə bilirsiniz. Əgər plastik darağı saçımıza sürsək, birinci nümunədə, birinci slaydda bizdən soruşulurdu. Bu zaman elektronların keçidi nəticəsində daraq həm saçımızı, həm də kiçik kağız qırıntılarını özünə cəlb edəcək. Baxın, burada bilirsiniz. Həmçinin hər hansı bir xalçanın üzərində hərəkət edən zamanda sürtünmə ilə elektriklənmə baş verir. Burada da elektronların keçidi nəticəsində sürtünmə ilə elektriklənmə yaranır. Hətta onun qığılcımını da bəzi hallarda müşahidə etmək mümkündür. Bu dərsimiz mövzu baxımından bu qədər idi. İndi gəlin bu mövzuya aid biraz məsələ həllinə baxaq. Tutalım ki, bizə iki cisim verilmişdi, A və B neytral. Nəzərinizdə saxlayın ki, elektriklənmə zamanı öncədən, yəni sürtünmədən öncə cisimlər neytral olurlar. Yəni burada elektronlarla protonların sayı bərabər olur. Və bizə deyilir ki, iki cismi bir-birinə sürtüblər və burada A cismindən B cisminə 6 elektron keçib və sonra sürtünmədən sonra həmin cisimlərin yüklərinin cəmi nəyə bərabərdir? Əvvəlcə biz deyə bilərik ki, burada 6 elektron keçibsə, A-dan B-yə keçibsə, A-da elektron azaldığından burada o olacaq müsbət işarəli, yəni müsbət 6Y şəklində yaza bilərik. Amma B-də elektron gəldiyindən, yəni elektron artıqlığı yarandığından biz orada B-də mənfi yüklənir və bu zaman mənfi 6Y şəklində yaza bilərik. Və bunları sürtünmədən sonra yüklərin cəmini hesablasaq 0 alırıq. Amma sürtünmədən əvvəl də yüklərin cəmi 0-a bərabər idi. Çünki biz deymişdik ki, iki neytral cismi bir-birinə sürtürük. Belə nəticəyə gəlirik ki, həm sürtünmədən əvvəl, həm də sürtünmədən sonra yüklərin miqdarında dəyişiklik baş vermir. Yəni, hər iki halda yüklərin cəmi 0-a bərabərdir. Bunu bayaq slaydda da sizinlə aydınlaşdırdıq. Gəlin bu mövzuya aid bəzi tapşırıqlara baxaq. Kitabda verilən öyrəndiklərinizi tətbiq edin məsələsinə baxaq. Bizdən soruşulur ki, saçımızı daradıqdan sonra saçımız və daraq elektriklənir. Saçınızın və darağın elektrik yüklərinin cəmi nəyə bərabərdir? Cavabınızı əsaslandırın. Bayaq biz slaydlarda öyrəndik ki, ümumiyyətlə sürtünmədən əvvəl, sürtünmədən sonra yüklərin miqdarında dəyişiklik baş vermir. Yəni, əvvəldən neytral atomlar götürülürdüsə və orada yüklərin cəmi 0-a bərabərdirsə, ikinci halda da
yüklərin cəmi sıfıra bərabərdir. Yəni yük artırlığı, yəni yük orada heç bir yük yaranmır və yaxud yeni yük olan yüklər heç vaxt yox olmadığından yüklərin cəmində dəyişiklik baş vermir və hər iki halda yüklərin cəmi sıfıra bərabər olur. İkinci nümunədə bizə deyilir ki, şüşə və plasmas çubuqları ipək parça ilə sürtdükdə onlar elektriklənir. Və biz bu cədvəldən istifadə edərək onların yükünün işarəsini tapmalıyıq. Şəklə diqqətlə baxsaq, ilk öncə şüşə və plasmas çubuqları, şüşə, plasmas və ipək parçanı nəzərdə tutaq. Qalın biz şüşə ilə ipək parçanı etsək, yəni şüşə ilə ipək parça. Bu zaman görərik ki, şüşə yuxarıda yerləşir. Bu o deməkdir ki, şüşə elektronunu verəcək, amma ipək isə elektron alacaq. Şüşə elektronunu verdiyindən şüşə müsbət olur, elektron isə mənfi olur, ipək isə mənfi olur. Əgər biz ikinci prosesi, bu prosesi ipək və plasmas üçün aparsaq, bu zaman görərik ki, bu halda ipək ilə plasmas arasında aparsaq, bu halda görə bilərik ki, bizdə plasmas ipəkdən sonra gəlir. Bu o deməkdir ki, bu zaman ipək öz elektronlarını plasmasa verəcək və nəticədə ipək müsbət yüklənəcək, amma plasmas isə mənfi yüklənəcək. Çünki orada elektronların artıqlığı yaranacaq. Sonra bizdən soruşulur ki, sürtünmədən sonra hər üç cismin elektrik yüklərinin cəmi nəyə bərabərdir? Ümumiyyətlə biz yenə də dedik, bayaqki slaydda da dedik, ümumiyyətlə sürtünmədən əvvəl və sürtünmədən sonra yüklərin cəmi həmişə sıfıra bərabərdir. Yəni yüklərin cəmində heç bir dəyişiklik baş vermir. Yenidən həmin tapşırığı bu dəfə başqa cisimlərlə aparaq. Tutalım biz plasmas cisimdən yun parça götürmüşük və bizə deyilir ki, bu zaman sürtdükdə cisim mənfi olur, amma yun parça isə müsbət yüklənir. Bu o deməkdir ki, sürtünmə zamanı elektronlar yun parçadan plasmasa keçir, yundan plasmasa keçmişdir. Elektronların plasmas cisimdən yun parçaya deyil, yun parçadan plasmas cismə keçməsinin səbəbi nədir? Səbəbi ondan ibarətdir ki, plasmas cisimdə atom nüvəsi ilə elektronlar arasında cəzbetmə qüvvəsi yun parçaya nəzərən daha böyükdür. Ona görə də plasmas cisim elektronları özünə çəkir, özünə cəzb edir və nəticədə plasmas cisimdə elektronların sayı artır, ona görə də mənfi yüklənir. Amma yun parçada elektronların sayı azaldığından yun parça müsbət yüklənir. Digər tapşırığa baxsaq, neytral A cisimdən 5 elektron neytral B cisminə keçir və bizdən soruşulur ki, bu cisimlərin hər birinin elektrik yüklərinin qiymət və işarəsini təyin edək. Tutalım A və B cismidir. Biz deyirik ki, A'dan 5 elektron B'yə keçir. A'dan keçirsə, bu zaman elektronlar azalır. Ona görə biz burada yaza bilərik ki, 5Y. Amma B'də isə bizə deyilir ki, elektron qəbul olunur. Yəni elektronların sayı artır. Elektronların sayı artığından biz burada yaza bilərik ki, mənfi 5Y. Bir A cisimində elektronlar azaldığından müsbət 5Y yazırıq. B cisimdə elektronlar artdığından mənfi 5Y şəklində yaza bilərik. İkinci halda bizə deyilir ki, şüşə və plasmas çubuqları ipək parça ilə sürtdükdə hər iki çubuq elektriklənir. Amma ipək parçaları bir-birinə sürtən zaman elektriklənmə baş vermir. Bunun səbəbini izah edin. Yadınızdadırsa, əvvəlki slaydlarda biz öyrəndik ki, ümumiyyətlə sürtünmə ilə elektriklənmə baş verməsi üçün şərtlərdən biri o idi ki, sürtünən cisimlərin maddələri fərqli olmalıdır. Çünki eyni maddələrdə atom nüvələri ilə elektronlar arasında cəzbetmə qüvvəsi eyni olur və ona görə də elektron keçidi baş vermir. Amma müxtəlif maddələrdə atom nüvəsi ilə elektronlar arasında cəzbetmə qüvvəsi fərqli olduğundan qüvvəsi böyük olan cisim həmin elektronları özünə tərəf çəkir və nəticədə birində müsbət yüklənmə baş verir, digərində isə mənfi yüklənmə baş verir. Üçüncü sualda bizdən soruşulur ki, aşağıdakı verilənlərdən hansı doğrudur? Müxtəlif maddələrdən hazırlanmış iki cismi bir-birinə sürtən zaman, yəqin ki bilirsiniz, bu zaman elektriklənmə baş verir və elektriklənmə nəticəsində cisimlərdən biri müsbət yüklə elektriklənir, cisimlərdən digəri isə mənfi yüklə elektriklənir və nəticədə biz deyə bilərik ki, bunlar əks işarəli yük elektriklənirlər, yəni müsbət, biri mənfi, biri müsbət yüklə elektriklənirlər. 4-də bizə verilib ki, A və B cisimlərini ipək parça ilə sürtən zaman
A cismi müsbət, B cismi isə mənfi yüklənir. Bu cisimlərin elektriklənmə ardıcıllığı cədvəlindəki hansı maddələrdən hazırlanmış ola bilər? Tutalım biz A cismini götürsək, A-na ipək parçanı elədiyimiz zaman bu o deməkdir ki, A cismi ipək parçadan öncədə yerləşməlidir ki, o müsbət olsun, ipək parça mənfi olsun. Ona görə də bizdə gördüyünüz kimi birinci yerdə duran və ikinci yerdə duran maddələri götürəcəyik. Yəni 1, 2, yəni şüşə və yunu götürə bilərik. Amma B cismini ipək parçanı sürtən zaman görürsünüz ki, B mənfi yüklənir. Bu o deməkdir ki, B ipək parçadan aşağıda olmalıdır. Yəni biz burada 4, 5, 6-nı götürə bilərik. Çünki B cismi mənfi yüklənir. Yəni B cismi özünə elektron qəbul etmişdir. Ona görə də cavab olacaq 4, 5, 6. Yəni kağız, pambıq, plasmas cisimləri ilə hazırlanmış ola bilər. Şəkildə çubuqların elektrik yüklərinin işarəsi necə ola bilər? A variantında görürsünüz ki, iki çubuq bir-birindən itələnir. İtələnirsə bu o deməkdir ki, bunların işarələri eynidir. Ya müsbətdir, ya da mənfi şəklində götürülə bilər. Amma B variantında isə iki çubuq bir-birinə cəzb olunursa, bunların işarələri fərqlidir. Yəni müsbət, mənfi və yaxud mənfi, müsbət şəklində götürülə bilər. Yəni nəzərə almalıyıq ki, eyni işarəli cisimlər bir-birini itələyir, müxtəlif işarəli cisimlər isə bir-birini cəzb edir. Digər tapşırığa baxaq. Şagirdlər pambıq parçanı elektriklənmə ardıcıllığı cədvəlindəki cisimlərin biri ilə sürtdükdə pambıq parça müsbət, həmin cisim isə mənfi yüklə elektrikləndi. Həmin cismin hazırlandığı maddəni müəyyən edir. Və bizdə iki cisim götürülür. Birini bizə deyilir ki, pambıqdır. Digəri isə fərqli cisimdir və bizə deyilir ki, pambıq müsbət olur toxunan zaman. Amma digər cisim mənfi olur. Buradan da məlum olur ki, digər cisim bizdə plasmasdır. Çünki plasmas aşağıda olmalı idi. Pambıq əgər müsbət yüklənibsə, bu o deməkdir ki, pambıq elektronlarını digər cismə vermişdir. Elektronlarını digər cismə ancaq plasmasa verə bilər. Ona görə də cavab burada plasmasdır. İkinci halda bizdən soruşulur ki, pambıq parçanı hansı maddədən hazırlanmış cisimlə sürtünsəydi, mənfi yüklənərdi. Biz bu zaman götürə bilərik 1-dən 4-ə kimi maddələri. Yəni biz burada şüşə, yun, ipək və kağızı götürsəydik, bu zaman onların atom nüvəsi ilə elektronlar arasında cəzbetmə qüvvəsi böyük olduğundan biz bu zaman həmin hadisəni müşahidə edə bilərdik. Bu zaman pambıq mənfi yüklənərdi, çünki elektron alardı. Amma digər cisimdən şüşə, yun, ipək, kağız isə müsbət yüklənərdi, çünki elektron verir. Bir də soruşulur ki, elə atom var ki, nüvəsində neutron yoxdur. Elə atom ola bilərmi nüvəsində proton olmasın? Biz ümumiyyətlə atom anlayışından danışdıqda biz deyirik ki, atomun nüvəsində proton və neutronlar olur, ətrafında isə elektronlar hərəkət edir. Yəni bu hal başqa bir hal mümkünsüzdür. Nüvəsində mütləq bunun proton və neutronları olmalıdır. Yəni bu mümkünsüz olardı ki, elə hal olsun ki, orada nüvələr və nüvəsində proton və neutron olmasın. Çünki protonlarla neutronların sayı adətən nüvədə bərabər olur. Növbəti tapşırıqda bizə deyilir ki, elektrik yükü müsbət 3Y olan alüminium iyonun nüvəsində 13 proton var. Həmin iyondakı elektronların sayını tapın. Ümumiyyətlə, biz hər hansı bir iyonda ümumi yükü hesablayarkən biz adətən belə bir düsturdan istifadə edirik. Q iyon bərabərdir. Q proton üstəgəl Q elektron. Bizə ümumi yükü verib müsbət 3Y yazırıq. Və protonların sayı 13-dür. Onda yaza bilərik müsbət 13Y. Elektronların sayını əslində bilmirik. Mənfi XY yazaq. Bu zaman biz hesablasaq görərik ki, X-in yerinə mənfi 10 şəklində yazmalıyıq. Çünki 13-dən 10'u çıxanda 3 qalır. Belə çıxır ki, atomda, yəni elektronların sayı 10'a bərabərdir. Yəni burada say 10'dur. Nəyə görə 10'u götürürük? Çünki biz bilirik ki, Q bərabərdir
NY düsturuna hesablanır. Q bərabər müsbət və mənfi NY. Müsbət işarəni o zaman istifadə edirik ki, protonların yükünü təyin edirik. Amma mənfi işarəni o zaman istifadə edirik ki, elektronların sayını, yükünü təyin edirik. Bizdə də mənfi 10Y aldığımız zaman burada 10 bizdə sayı göstərir, özü də elektronların sayını göstərir. Ona görə də bizim məsələmizdə elektronların sayı 10'a bərabər olacaq. Şəkildəki fiquru hər hansı yerdən 2 hissəyə ayırsaq, aşağıdakilərdən hansı variant həmin hissəciklərin elektrik yükü ola bilməz? Gəlin hesablayaq. Biz baxsaq görək ki, cismin ümumi yükünü hesablaya bilərik, həmin cismin. Görə bilərik ki, biz cismin ümumi yükünü hesablasaq, əvvəlcə burada elektronların və protonların sayını, yəni müsbət yüklərlə mənfi yüklərin sayını bilməliyik. Tutalım bizdə, baxaq görə elektronların, yəni mənfilərin sayı 1, 2, 3, 4, 5. 5 desə burada yazaram mənfi 5Y. Müsbətlərin sayını hesablasaq 1, 2, 3, 4, 5, 6, 7. Yazaram müsbət 7Y. Və yekun yükü hesablayan zaman aldığımız cavab müsbət 2Y olacaq. Və belə nəticəyə gəlirik ki, bizdə ümumi yük müsbət 2Y-yə bərabərdir. Yəni, biz burada da aldığımız variantlarda ümumi yük müsbət 2Y-yə bərabər olmalıdır. Çünki bilirik ki, sürtünmədən əvvəl və sürtünmədən sonra ümumi yüklərin cəmi dəyişmir, olduğu kimi qalır. Gəlin baxaq. Məsəl üçün, A variantına baxsaq, 0-la müsbət 2Y-ni toplasaq, müsbət 2Y alınır. Yəni, bir növ bunların cəmini tapmalıyıq. B variantında müsbət 2Y alınır, Y-nə Y-ni toplayanda. C variantında 3 ilə mənfi 1-i toplayanda müsbət 2Y edir. D variantında isə cavab bizdə 1Y alınır. Demək, bu bizim axtardığımız cavabdır. E variantında da mənfi 2Y ilə 4Y-ni toplasaq müsbət 2Y alınır. Onda belə çıxır ki, bizim variantlardan D variantı ola bilməz. Çünki buradakı yükləri biz topladığımız zaman, yəni mənfi 1Y ilə müsbət 2Y-ni toplasaq müsbət 1Y alarıq. Amma bizim axtardığımız cavab isə müsbət 2Y-yə bərabərdir. Deməli, biz bu dərsimizdə sizinlə sürtünmə ilə elektriklənmə hadisəsini öyrəndik və öyrəndik ki, bu hadisə zamanı bir cisimdən digər cismə elektron keçidi baş verir. Həmçinin bu maddələr sürtünmə ilə elektriklənmənin baş verməsi üçün 2 şərt ödənməlidir. Maddələr fərqli olmalıdır, bir də dielektrik olmalı idi. Və bu mövzuya aid bəzi məsələ nümunələrini sizinlə birlikdə baxdıq. Və bu məsələ nümunələri ilə biz sizinlə bir daha aydınlaşdırdıq ki, bu sürtünmə ilə elektriklənmə zamanı cisimlərin hər birinin elektrik yükünü necə hesablamaq mümkündür. Dərsimiz bu qədər. Gələn dərslərə qədər sağ olun.